Bir hatıra kaldı senden, gözümde yaş saçım badan. Geceler zulmete döndü. Şuşa uğrunda döyüşdə qəhrəmancasına şəhid olanlardan biri də daxili qoşunların xüsusi təyinatlı dəstəsinin giziri Mehrab Niftəliyevdir. Sumqayıt şəhərində yaşayan hərbiçi döyüşlər başlayandan vətən uğrunda ön sıralarda mübarizə aparıb. Füzuli, Qubadlı, Cəbrayıl istiqamətində gedən döyüşlərdə iştirak edib. Şuşa əməliyyatında iştirak edən ilk dəstələrdən birinin daxilində olan Gizir Mehrab Niftəliyev döyüş zamanı ağır yaralanıb. Qəhrəman şəhidimiz yaralanmasına baxmayaraq döyüş meydanında digər hərbiçi yoldaşlarına da kömək edib. Mehrab çox mərd, cəsarətli, igid. Azərbaycan kişisinə xas olan hər şey Mehrabda var idi. Mehrab müharibədən əvvəl də bir neçə düşmən arxasında tapşırıqlar yerinə yetirib. Hatta bax, kardeşimiz danışdı Teyyub, özü demedi, mən qeyd eləmək istəyirəm, onu döyüş meydanından yaralı vəziyyətdə, çox ağır vəziyyətdə Mehrab xilas eləyib. Bir çox tapşırıqlarda da özünü çox cəsarətli, əsil igid kimi göstərib. Və axırıncı 45 gün, 44 günlük müharibədə də demək olar, axıra qədər, son günə qədər vuruşdu. Həmişə ön cəbhədə Cəbrayılın alınmasında, Füzulinin, Hadrus qəsəbəsinin, mən axırıncı da Şuşanın alınmasında böyük şücaət göstərdi. Mən onu həm komandir kimi, həm döyükçü yoldaş kimi həmişə çox razı olmuşam. Mehrab həm də ailəsinə çox bağlı idi. Tez-tez təlimlər vaxtı və başqa vaxtlarda tez-tez vaxt tapan kimi tez ailəsindən danışırdı, qızından danışırdı. Hər sahədə bu gün övladları onunla fəxr eləyir. Digər yetişən gələcək nəsillər də onunla fəxr eləyir. Mehrab onlar üçün də böyük bir iz qoydu. Onun izinlə gedəcəklər. Mehrabın kimsə yaralanarsa da, zədə alarsa da Mehrab əlindən gələn əsir gəmirdi. Canı qanı bahasına da olsa güllərin altında döyüş yoldaşının yaralını çıxarmasına öz köməyini əsir gəmirdi. Su olsun. Allah rəhmət diləsin. Bir döyüşçü kimi çox hazırlıqlı insan idi. O həmişə öz üzərində çalışırdı, həmişə seçilməyi bacarırdı, həmişə istəyirdi ki, o birinci olsun. Təlimlərdə həmişə istəyirdi ki, birinci olsun və Qarabağın alınmasında bu müharibənin başlayından tam axırına kimi Mehrab çox ürəklə döyüşüb, hətta axırda Şuşanın alınmasında o çox xüsusi şücaət göstərmişdi. Yəni, biz onunla fəxr edirik. O bizim üçün çox əzizdir, onun xatirəsi bizim üçün çox əzizdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. İndi hər kəs qəhrəmanımızın igidliyindən danışır. Ailəsi də Mehrab Niftəliyevlə qürur hissi keçirdiyini deyir. Düzdür, acısı elə çox çətindir, amma fəxr edirəm, qürur duyuram. Babalarının qəhrəman atasıdır, qürurumdur, fəxrimdir. Döyüş meydanında düşmənin canına vəlvələ salan şəhid gizirimizin 3 az yaşlı evladı var. Qızı Ləman isə həmişə atası ilə fəxr edir. Danışırdı, sonra deyirdi ki, başını dik tut, hər xəbərə hazır ol, yəni ağlama. Bəlkə qayıtdım, bəlkə qayıtmadım. İnşallah qayıdaram. Daxili qoşunların xüsusi təyinatlı dəstəsinin giziri Mehrab Niftəliyev Sumqayıt şəhər Şəhidlər xiyabanında dəfn edilib. Allah rəhmət eləsin.